Şəhərdə ümumiyyətlə avtomobil siqnalı yoxdur. Bu durbanın üstündən mən keçirdim. Sevirsən keçə bilərsən. Şefimiz əladır, göbələk yığırıq. Bunu tapmaq ola. And içəki sevil yığdı. Gedək keçi doğubdu. Gedək doğuş əməliyyatını çəkə bilmədi. İncitmisən ha sarımsağı. Özümdən getmək istəyirəm. Soban yastığına bax hələ. Yeyirdik. Nədir o? Mən heç o tanımıram. Dəqiq bu. Bismillah. Ay qaldı ürəyimdə. Səhni sən açsan. Yox, mən aç deyiləm. Sevirsən Nubar, Xumar. Hələ. Nə dadlı olacaq. Dayandır. Yerə göbələk yemişdik. Möhtəşəm. Hər vaxtınız xeyir olsun. Bugün fərqli gündür. Saat artıq neçədir bir baxım. 3-ə qalır. 3-ə qalır 25 dəqiqə. Naxçıvanın məşhur bloqerlərindən biri Səkinə xanım bizi dəvət edib göbələk yığmağa. Keçən videomda göbələk tapmadıq, amma indi dəvət ediblər. Şəhərə gəlmişdim, cüməyə getdim, cümədən çıxmışam. İndi Sevillə birgə gedirik. Əslində planımızda yox idi. Dedilər, biz də gedirik. İndi isə yolumuza davam edirik. Deməli, dostlar, Naxçıvan şəhərindən belə gedirik. İnşallah ki, deyilən ünvana çatacaq. Bura köhnə Fuji filmi idi. Bura mərkəzdir demək olar. Gənclik də deyirlər. Türkiyə konsulluğun yaxınlığı, sağ tərəfdə isə İran konsulluğu yerləşir. İndi isə, amma mən sizə bildirmək istəyirəm ki, burada qayda, qanunlar aşırı dərəcədə diqqət olunur. Sürücülərin mədəniyyəti, şəhərdə ümumiyyətlə avtomobil siqnalı yoxdur. Bir mənalı. Eşitmək olmur, hər kəs qanuni şəkildə bir-birini qoruyur. Bura lap o Rus dövründən böyük bağ deyirlər. Mən bunun altında çox yaşamışam da, yəni illərlə yaşamışam. Şəhər çox gözəl görüntüyə malikdir. Açığı həm qayda, qanun və təmizlik. Naxçıvan şəhərində xüsusən qeyd etmək istəyirəm ki, o qədər gözəl təmizlik var ki, bunu ifadə etmək olmaz dillə. Gözünüzlə də görürsünüz və buna da şahid olursunuz real olaraq. Deməli, bu qarşıda gördüyümüz Göy məsciddir. Göy məscid Eldənizlər dövlətindən belə ən böyük o vaxt məscidlərdən biri olubdur. Hətta 500 ya 5000 nəfər yəni əhali tutulmuş. Sağ tərəfdə göldür. Həftənin şənbə günləri burada bazar olur. Maraqlı bir şəhərdir. İndi isə qarşı tərəfdə mən sizə Möminə xatını göstərmək istəyirəm. Düzdür, avtomobillə göbələk gedirəm. Amma bir dəfə sırf bir sujet hazırlayarıq Sevil və insanlara Naxçıvan tarixi haqqında məlumat verə bilərik. İndi isə bu həmin gözəl Möminə xatundur. Buyurun, tanış olun. Qarşı tərəfdə gördüyünüz yer Heydər Əliyev sarayıdır və doğrudan da çox bura Nizam Gəncəvi heykəli, müəllimlər onun institutu, amma bura əvvəl Politexnikum gəlirdi. Qarşı tərəfdə gördüyünüz dağlar İrana aiddir. Buranın da piyada keçidləri o qədər böyükdür ki, yəni gözləyirik. Bura isə mikrorayondur. 3-cü mikrorayon, 2-ci və 1-ci mikrorayon. Allah şəhidlərimizə rəhmət eləsin. Bura isə şəhidlər xiyabanıdır. Qarşı tərəfdə gördüyünüz bura nəsə türbəyi də unutmuşam, amma üst tərəfdəki isə Nuhun türbəsi. Nuhun türbəsi və Naxçıvan qalası yerləşir. Gəlib onları sonra çəkəcəm. Əslində ümumi məlumat verirəm ki, harda nələr var. Nuhun türbəsi, Naxçıvan qalası, Möminə xatun, ondan sonra köhnə hamam. Bunları mən gəlib ayrı bir sujet çəkəcəm. Qarşı tərəfdə bizi gözləyir Babəkin nəhəng bir heykəli və köhnə hal-hazırda da fəaliyyət göstərən dəmir yol vağzalı. İnşallah ki, bir gün buradan elə məhz biz
Azərbaycanın digər tərəfinə, Bakıya səyahət edəcəyik. Bax, buradan sağ, sol deyir, sola dön. Yaxşı. Geç. Buyur, gözəl oğlan. Deməli, Sevil xanım, mən qeyd edeyim. O vaxt burada köhnə pekarn var idi, burada. Biz gəlirdik çörək növbəsinə. O başdan saat 4-də, 5-də gəlirdi. Onda da çörək qıt idi, çörəyin yoxsulluq vaxtı idi. İndi Allah'a şükür, hər şey boldur, hər şeydə var. Yəni, növbəyə dururduq ki, çörək alacaq talonla və ya belə. Bir dəfə də çox davam olubdu, Qaraxanbəy uşaqları ilə. Bildiyim belə çox davam. Neçən uşaq idi, töküldülər, mənə döydülər də bildir. Amma inad eləyib belə dala dururdum, vururdular, yatırdım. Abala gəlmişim çörək almağa da, nə istəyirsiniz məndən? Bura gördüyümüz sağ tərəf köhnə opişteldir. Burada Naxçıvanın ən gözəl, ən böyük daş sanayi məhsulları idi. Bu ikisi də qarşıda söhbət eləyir, yolu da kəsblər. Çəkinin qıraqda danışın da. Burada niyə belə eləyirsiniz? O tərəf Arazdır. O Arazın da o tayı bizim həmvətənlərimiz yaşayır. Arazın nə o tayı var, nə də bu tayı. İkisi də bizim ürəyimizdir. Bax, bura ərik bağlardır. Allah bunu əkdirənə, becərənə və bu layihəni həyata keçirdənə bərəkətli ömür versin ki, Naxçıvanımız belə gözəl yaşıllaşıbdır. Buradan dönürük. Bax, aha. Görək, Səkinə xanım bizi göbələk yığmağa dəvət edib. Görək, necə göbələk olacaq və maraqlıdır, göbələk hardan yığacaq. 2 gündür məni belə küçələrdə qalmışam göbələk yığmaqla bağlı. Hələ də bir şey əldə edə bilməmişəm. Bura Qaraxanbəydir, yoxsa Qaraçuxurdur. Bilmirəm ki. Görüm haradır da, gedirəm da, gedirəm. Deməli, bu gördüyünüz dəmir yolu Naxçıvan və Bakı üzrə olan bir dəmir yoludur. İnşallah ki, bir gün bu işə düşəcək. Biz dəmir yolun keçirdikdən sonra üzü Araza tərəf gedirik, göbələk yığmağa. Amma bilmirik də var, yoxdur. Bütün Naxçıvan göbələyə gəlir. Burada göbələk qalağı var. Bunlar da yığıb gəlirlər. Səkinə xanım gəlir qarşı tərəfdədir. Demək olar biz ora çatırıq. Az qalır. Gedək görək yığıblar, yoxsa elə bizi çağırırlar. Axır gəldik, çatdıq. Bax belə. Bu durbanın üstündən mən keçirdim. Sevil, sən keçə bilərsənmi? Gəl, keçirdək səni, gəl. Gəl. Dur, şeydə. Sən ancaq mənə bax, yaxşı. Əlin ver mənə. Yaxşı. Ancaq mənə bax. Gəl. Baxma durbaya, yaxşı. Çək. Gördün, nətər keçdin. Bax, gördünüz, bax, buranı Sevil keçdi durban mən. Bu bıçaq da gətirmədi, şilyapanı gətirmədi. Yox, elə bir addım yerdə gəzirlər göbələk. Burada göbələk nə gəzir? 2 gündür beləcə çöllərdəyəm. Gəldik, Səkinə xanım, necəsiniz? Sağ olun, yaxşıyam. Keyfin necə? Sağ olun. Keyfimiz əladır, göbələk yığırıq. Göbələk yığırıq deyir, indi görək yığa biləcəyik. Və bu arada Səkinə xanım yol boyu qeyd eləmişəm də ki, Naxçıvanda ən, yəni belə tam Azərbaycan üslubunda olan vlogerdir. Naxçıvanı gözəl tanıdır və biz də illərdir tanışıq yəni. Mən öz qızım kimi çox sevirəm Səkinə xanımı. Biz gedək indi göbələk yığaq, bayaqdan axtarlar, amma yığıbdır. Yığmış biraz var. Sonra gedib bişirəcəyik, yoxsa Bişirək, necə desək? Məncə gedib bişirərik. Bişirərik. Kənd yumurtasından, dadlı olur. Bazarda gördüm və kənd yumurtasını paylaşmışdınız. Oradan alıb bişirərik. Dünya kənddə var da. Bişirərik. Dostlar, göbələk tapdım.
Bu nətər otun arasında gizlənir. Bax, aha. Bax, biri də onun altında, aha. Gördün, Sevil, sənə də maraqlıdır. Bu da, aha, bax, bu da bir, iki. Balaca. Buna bax, bu deyək, bax. Bunu tapmaq ola. Gəl. Bunlar balacadır, amma yığdım da. And içək Sevil, yığdıq. Bu, nətər gizlənirsə. Bu deyək. Buna bax, bax. Aha. Görsən. Bax. Aha. Bunu tapmaq elə zülümdür. Ancaq barmaqla. Ha, demək belə tapırlar da. Nə tapırıq, bax. Özdə bu göbələk çox dadlı olur, çox. Gələm, orada da var, gedək oraya. Səkinə xanım tapıb, gedək görək. Ay Bayis bəy, gəlin. Tapmışam, gəlin. Gəlin, qoyun. Gedib bunu yumurtana, gözəl bişirəcəyik. Bax. Baxın. Boy dadacan, hol oldu. Prosto balacadır da. Biri varsa yan yörəsində də olmalıdır. Buralara eşib tapmaq lazımdır. Hə. Amma çox dadlıdır. Bu göbələk dəhşətdir. Ətri də var. Biraz. Səkinə xanım. Bəli. Nə bişirəcəyik? Göbələk. Mən deyirəm ki, göbələklə bunu qəşəng kənd yumurtası, nehrə yağı, axşama dəhşət. Bəh. Gedirik, Gedir. Mütləq. Bunu tapmaq üçün bax belə tırmaqlamalısın. Elə belə deyil, tırmaq atmalısın. Yox, biraz diqqətli baxmaq lazımdır sadəcə. Əslində dostlar, adı Səhnəymiş. Mənə öldürür ki, sən niyə Səkinə deyirsən, o böyük bacım. O Səhnə xanım. Səhnə xanım, biz ora var. Ora qoymurlar getməyə. Keçmək yolu. Həqiqi. Piyada. Niyə maşın yolu var, değil mi? O tam dəqiq bilmirəm. Maşın yolu amma vardı. O bunlardan soruşsaq bəlkə gedə bilərik. Amma getsək çünki orada daha çox olar. Gəlirik. Yatayım. Bax, bismillah. Yox, kəsmə istəmirəm. Kəsmirəm. Hadi, yaxşı. Yanımda bir də var. Bax, gördünüz. Bu çox dadlı olur. Gedək keçi doğubdu. Doğuş əməliyyatını çəkə bilmədi. İcazə vermədi qohumları. Amma belə gedib balasını çəkək görək nətərdir. Bu deyə bax, görürsünüz dostlar, keçi də doğub. O şirindir, maşallah. Allah bərəkətli eləsin. Sənin işimiz yoxdur, keyfon bax. Aslında göbələk bəhs eləyər, xeylə yığmışıq. Görünüz. Bura bax. Yox, bıçaq. Mənim barmağım. Gəl Sevil, yaxın kadra, gəl. Gəl qızım, gəl. Səkinə xanım. Səhnə xanım. Birini tapanda, birini də yanında olur. Bax, budur, bax. Vallahi. Maşallah bıçaqdan ipidir daha var. Bax, görürsən. Bıçaq tam kəsir, istəmirəm ziyan eləyək də. Niyə istəmirəm, deyim. Sevil. O kökündən kəsmək istəmirəm də ki, gələn ildə çıxsın. Bu çox zəif idi, Səkinə xanım, amma nəysə də yola. İdarə eləyək. Ay, halal deyirsən. Sən nəymişsən? Buna bax. O deyək, ha. Bu deyək, ha. Budur, ala. Çox balacadır. O sabah ala bıçaqla sən elə, mən bıçaqsız eləyirəm. Bu. Bunun başı, ha. Bu yumaq var, suda gərək o qədər saxlayaq ki. Bıdranni. Görsən, bu hansı dildədir, Səhnə xanım? Hə? Bıdranni. Bu deyək ha. Bu deyək, ha. Alın belində. Belə baxıb. Amma nə deyiblər? Deyir ki, axtarım tapar. Ona görə axtarmaq lazımdır. Və tapıyana nə deyiblər? Müddəti tapacaq. Məsələn, dünən mən o qədər axtardım, heç tapmadım. Yox,
Yəqin yoxdur da getdiyiniz yerdə. Ondan Bir sonra evdə də biraz vardı, onu da götürərik. hangi Dünən mən yığıqdır. aslında dünən biz belə axtarmamışdıq ki. Biz belə qıraqdan baxdıq, burada görsənmir, getdik. Belə belə. O alladıq da. Deməli, bax dostlar, göbələyi göstərək. Bax. Aha. Görürsüz? Yığdıq, gedirik bunu bişirməyə. Səhnə xanımın qızlar gələcək məktəbdədir. Onlar məktəbdən gəlincək. Biz də gedək evdə yemək hazırlayıq. Hara geri Zulfanın Göydərə kəndə. Vaxt itirməyək. Get. Necəsən gözəl oğlan? Nətərsən, keyfin necədir? Gəl görüm. Kartof var, kartof. Elə bax bura şeydir dostlar. Çeşmə basarla güzlütün arasıdır. Burada 10 kilodur. Kilo ilə istəyirsən. Kilo ilə istəyirəm. 90 qəpikdir. Kaşlokum. Kaşlokum da gətirim. Soğan da almaya. Ha, mən kartof ver. Çox deyil o. Nə qədər verirsən? Soğan da ver. Soğan neçəyədir? Soğan belə torbada vardı. Yox, torbada lazım deyil. Yemək göbələk bişirəcəm. Torbada pişirsən, sənə nə qədər lazımsan? 3-4 dənə. 3-4 tane götür. Ətədir. Ver, klok ver görüm. Haydi oturun. 3-4 tanesini çok istəməyə də. Yox, hayla şey olar. Ha. Sən nə mərd oğlansan ha kişi. Onu görmüşsün də olabilir. Görməmişdim. Ha, göyərməmişindən ver. Və bu göyərmişləri nə edirsən? Yox, bollar aslında. Əhmək üçün Allah. Allah. Amma çoxu göyərdir. Sarımsağı intihar elədi. İncitmisən ha sarımsağı. Özümdən getmək istəyirəm. Bura hamısı göyərdir. Göyərməyi nədəndir? Görməyə nem çox su olur, nem hayli olur. Nem suyu bir görərdir. Ola, bas, qoy tərəziyə. Soğan 38 40 qəpik. 40 qəpik, kartof 80 qəpikdə belə. 40-la 80 nə eləyir? 1 manat 20 qəpik. 1 manat 20 qəpik. Valla üstü qalsın sən. Yox, yox, al. Yox, mən istəmirəm. Verdim sənə də, sağ ol ürək. Allah razı olsun. Göyərti, sarımsaq həyatımızda varımızdır. Sağ ol azım. Aldıq, geri bişirməyə. Yoldaydıq, deməli Səhnə xanımla. Çoban yastığına bax hələ. Diqqətimizi çəkdi ki, xala çoban yastığı yığır. Dedik, biz niyə yığmıyıq? Bəli. Qoy gedim vedirəmi gətirim. Əsl çoban yastığından. Al vedri, Bax, onu mən neçə saata doldur. Bax, bunu Doldur, mən doldur. dolduranlar. Bismillah, bax belə. Çoban yastığına bax belə. Torpağını atdım. Bu əsl çoban yastığıdır. Mən bilirsiniz, çoban yastıqla bağlı olaraq videoda çəkmişdim keçənlərdə. Bax. Bu çoban yastığı. Bax, bunu yeyin bax, gör hələ bax. Bismillah. Şipşirin. Bax, oralar. Çıxaq oradan yığaq. Deyirəm, ay Səhnə. Bəli. Bundan geçən dəfə mən kətdən aldım, apardım da. Biraz baha verir cəmaət. Neçəyə? Orada 3 manata, 4 manata stəkanı. Dolu yağanda baxdım ki, canlıdasın. Hay, baxdın. Baxırdım da mən. Ha, O qədər adam olur ki, yazdığınız düşmür da. Görmürsünüz. ola. Yeyirdik bunu. Nədir o? Mən ki, o tanımıram. Dəqiq o. Dəqiq odur. Bu da. Ay da. Allah işimi pərt eləməsin. Bu dəvət tikanıdır. Biz dəvət tikanı yeyirdik. Bu Amma bax. odur, onu mən tanımıram. Yox, dəvət tikanı. Ay Allah, nə pis acısı var. Bu da dərmandır. Otunu qatıqlamada eləmək olar, qatıq. Acı olar bir də. Bu qaynanam eləydi rəhmətli. Həqiqi. Hə. Ha, getdik. Ya Allah. Aha. Gedək. Deməli, gəldik. Hara? Bax. Bizim dad. Bizim dad 060 320 44 14. Şirniyyat.
Görək buradan nə şirin yatarıq. Salam. Necəsiz? Xoş gördük. Salam. Mən nə istəyirəm? Paxlavan ver onu. Dostlar, deməli, Səhnə xanım, buranın şirniyyatla yemisən? Hələ ki yox. Gəl yaxına. Gəl. Bu şirniyyatlardan alırıq. Bir samavar, çay süfrəsi olacaq. Yolda Bəh, bəh. yığdığımız sobanın Paxlava, yanında bax. unutmayaq. Ay lolo. Bu çox axtardım bu qıraq bucaqları mənə verməyə. Bu al bunu. Boşuma xeyir. Sağ ol. Təşəkkür edirəm. Bax. Bu bir. O dürmək nə dürməklərdir? Birinci dediyim. Hə. İçi nələdir? Quş südü götürün biri. Yox, mən çox şirniyyat yemirəm. O quş südü çox şirin olmur ki. Şirniyyat. Götürək. Götür. O quş südün ver. Onu zaten mənə dünəndən söz vermişdi pərdiz. Bu nədir bu? Bu. Birin ver dadına baxım görüm. Yox, sən bununla ver. Bunu ver görüm, bayansam alasın. Paxlavada. Bugün Hə, burada həm də gör nələr var, fikir verirsiniz. Bax, tort sifarişlər verə bilirlər, bax belə. Yox, ver mənə, elə qoyma ona, ver mənə görüm. Ver, mən tələsirəm, dadına belə baxıb bayansam alacam, bismillah. Yanında çay da verin də, nə olar? dadlıdır. Əladır. Ay, qaldı ürəmdə, səni sən açsan. Yox, mən aç deyiləm. Sevin Biraz sən açsan. Biraz tələsdiniz ondandır bəlkə. Yox, getdim. Tələb. Belə suda qalır, bu palçıq görürük, bu palçıqları təmizlənməlidir. Ona görə suda qalmalıdır ki, palçığı belə tam çöksün, geçsin. Sonra bunu bir də təmizləyəcək sudan sonra. Mübariz bəy getdi sənə var gətirsin salam. Mən də göbələkləri təmizləyirəm ki, gəlsin birlikdə bişirək. Samavara da Qızlar gəlir. Bay. Gör kimlər gəldi, kimlər. Ay, necəsən? Necədir? Sabahdır. Bəs sən? Sabah da olimpiyat. Həqiqi, biz sizə dua edəcəyik. Necəsiz? Bax, bu qızlar ingilis dilində turistə məlumat verirlər turistlərə, elə deyilmi? Həmin qızlardır. Bu Nubardır, bu da Xumar. Nubar, Xumar. Boylarda uzan bir əvvəl xırdaydılar. Biz də sizə göbələk hazırlayırıq, yumurtana, pomidor. Amma göbələyi maman, atan, mən yığmışıq. Atan arxa ekrandadır, görsənmir. Can köməklər. Oldu, gəlin. Səmavarımız qaynadı. Qaynayıb, baxın. Hə, gəl çayımızı dəmlə. Qızlar yol gəlib, qızlar. Gəlin bura, gəlin oturun. Qızlar yol gəliblər. Nubar, Xumar gəlin. Nubar, Xumar. Ramoşka yolda çox idi. Dayıları ondan səmavar çayını hazırlayır. Çıxaç, otur. Keç. Ver mənə. Keçiyorum. De sarımsaq. Ana? De. Qoy çıxadım. Dibli. Möhkəm çək, möhkəm çək. Ama çıxır hadi. Ehtiyatlı ol, çıxmasın. Mənə yapayım. Ha, bax, elənçiyi. Bu qaralar. Ha, qaralardan ye, qızım. Qaralar yarpızdır. Yarpızdır, qara yarpızdır. Bu çox dadlıdır, ətrinə bax hələ.
Hara qayıq bura? Ha, qoyun ora, onu yuyub göbələk bişirəndə içinə vuracaq. Belə də yemək olur. Belə də yeyirsən pendir, çörək, yumurta soyutmasıyla. Amma şeydir, göbələk bişirəndə içinə vuranda yeməyin çox dadlı olur. Sənə bunun çayını dəmlədim, içirdin, yadında. Mama çox dadlı olur. Əlbəttə. Qaradı, yəni bu İngilis dilində de görək. this is black, so when we are making this tea, so this is also black, yes? Yes. Yes. Do you understand me? Yaxşı, de görək ki, alma, Apple, apple, hə. Bilin nədir? Sonra filə nədir? Fil. elephant. Ələfən. Rəisiz olsun. Olsun da nədir? Ay Səhnə, Bəli, sən də rəhli olsun, rəhsiz. rəhli. Və yer gəlmişim o təmiz nehrə yağıdır, görürsünüz. Nehrə yağı üçün də təmiz %100 süddən əldə olunan yağ üçün də telefon nömrəsini qeyd eləyirəm. Ora yazırsınız WhatsApp-ına, onlar da sizə cavab verirlər, o məhsulunu təmin edirlər. Tadım verir. Sən bir şey verir. Aca, yabazı vermir, həm artıq o yaba mənimdir. Ay, ocaqdır, ocağı, bismillah. Yağı indi tökəcəm. Ay şey, Təmiz. soğuğa bir soğuğa bir. Ərinmiş nehrə yağıdır. Bakıda öz yerimdən gətirmişəm, öz inəklərimizin yağıdır. Bismillah. Bax, bax, bax. Bismillah. Birinci kartofu tökdük. Ay dədə gəl. Yandı. Ay dədə gəl, ocaq məni öldür. Deməli, bugün sizlər üçün Səhnə xanımla birgə göbələk yığdıq. Kartofu əvvəlcə qazanda qovururuq. Sonra soğan əlavə edəcəm, göbələyi əlavə edəcəm və pomidor sokunu, yarpızı və sarımsağı da birgə qovuracam. İndi isə duzumuzu əlavə edirik. Sən ingilis dilində deyirsən. Buyur. So today our uncle will make the dish with Sahna, like my mom. And then first we are starting to add potatoes in it. Then we are frying the potatoes in a hot oil. After that we will add in there the egg and the salt and the other ingredient to eat, and we will make a delicious meal. Bay dədə gəl. O da de görək ingilis dilində. Nə? Bay dədə gəl. I don't know what is in English. Onu belə deyirsən də. Wow. Bad. Can. Wow, this is a delicious meal. Bax belə. Kartof hamısını verdi Səkinə kartofu. Hə, hamısıdır. Bax, çox dediyimiz budur. Burada nə var ki? Kartof gör nə qəşəng qızardı. So our uncle make a good fried potatoes. Abi edirik. Now we will add onion. Onyeni Sən ver. dedin. Onyeni. Və seyindədir. Dədə babası. Bismillah. So when we are making, also we are saying the Bismillah. Like for something will can happen. Görsən qızlar məktəbdən gəldilər, onlara yemək hazırlayıram. Səhnə xanım deyib bir yerdə edib. Valla bir kartof sordu. Yox, iş gördü. İki gördü, deyir haqqını ver. Soğanı əvvəlcə bax belə qovururuq, görürsünüzmü? So and we are frying the potatoes with the onions, Ha. the two together. And when we are frying them, we are need to fry them really good to the potatoes. Was potatoes that neydi? Ondan sonra göbələk. Taste. Bismillah. Aha, bu da mushroomumuz yaxınlar. And this is our mushroom. Now we are cutting the garlic and also onion and also yarpız. And my mom doing this job. And now we are adding the tomato juice. Biz fərqli olaraq bura pomidor əlavə etdik. Qaçmaq o yağa düşdü. Pomidor əlavə etdik, sokunu. Bu çox dadlı olur. İndi yağa düşəcək, mükəmməl bir dada malik olacaq. Ən sonda yumurtanı vuracaq üstünə. Qıpqırmızı yağa düşəcək və çox ləzzətli Ləzzətli olur. olacaq. Biz tam bu
yağa düşəcək. Bunda dadlı olacaq. Yemək olar, yemək hazır olur və bu arada gedək görək Səkinə xanım çörək sulaya bilirmi? İndi isə gedirik süfrəmizi hazırlayaq. Yemək burada pişənə qədər biz də süfrəmizi hazırlayırıq. Get. Di. Bismillah. Oraya koyma, yemek yapsın böyle. Suyu şeyden tutuyor, suyu. Benim suyu az verin. Gözüm. Hemen bak, görün yapacağız da koy. Bismillah. İlahi. Ya geledeyiz. Getdi. Al. Kızım al. Tez. Apar. Yemeğe çəkir uşaq. Gel. Gel bırak. Al. Buyur. Git. Aha. Yox, Ver kabını. Ben bunu. Kabını ver. kimlə yeyir, ondan da üstü çarsın. Mən salat xoşlayıram. Sevil pişik gəldi, pişiyə yemək verin. Səhnə xanım, mənim bacımın qızıdır. Bu da bacımın nəvələridir. Bugün burada yeməkdəyik. Qızlar dadı necədir? Bayandır. Belə göbələk yemişdik. Muhteşem. Elə mi? Bu görüm nətərdir. Bismillah. Görünüşü de güzeldi, valla tadı da güzel. Çox gözəldir. Və bu arada Səməndər bəyə təşəkkür edirəm. Əziyyət çəkib o göbələk yığıb. Çoxunu o yığıb. Sağ olsun. Sağ olsun. Deməli, çay dəmləyirik. Səhnə xanım qızlarla birgə orada qabları yudu, gətirdi. İndi çay süfrəmiz. Bunu qoyduq burada dəmasın. Hava da soyur, Səhnə xanım. Bəli. Çayımızı dəmlədik. Qızlar, bu tortu sizin üçün. Sabah imtahan. Alın tortun ağzı kəsə. Gəl sən də tut. Nə deyib kəs? İmtahanda uğurlar. Güzel almışsınız. Kesirik. Uğurlar de imtihanlar. Sizin gələcək uğurlarınız üçün tort kəsirik. Şirinlik olsun. Bismillah. Hoppa. Yaxşı, indi oturaq canım. Bax, bu arada şirniyyatları, bənəniyyət şirniyyat yerləri. Nə idi adı şirniyyat Bizim yerinin? dadıydı ya. Bizim dad. Bizim dad, hı? Kuş sütü yemişsiniz indiyəcən tortu. Yok. Baxaq. Aha, bismillah. Və elə ekranlara gəlsin. Bəhruz Pərviz sağ ol. Allah mala mülk bax. Bax. Bu belə qoyuram ki, rahat kəsəsin. Bax gör nətər dadına. Bax. Ay sağ ol, Səhnə qızım. Çok tatlıdır. Ay gel görsən. Aha. Bax. Atan birinci Sevil. Bunu verəcək sənə. Bismillah. Nuş olsun Sevil. Səynə xanım. Bəli. Bu nə kefdir? Bu da Sevil'in. Armud daşanlarımıza bak. Bu da bizim Səmən qardaşımızın çayı var. Mən alacağım sənə Türkiyədən ondan cehiz. Yaxşı. Aha, sən kəsmə. Mənim yenə süt yox. Yox, mən dedim səməndarsız sən yemərsən ona görə. Yaxşı. Mən bilmirsən, məndə söz bitməz.
Hardan əldə etmişik? Bəraniyyət Şirniyyət evindən. Aha. Yedim tutardım. Kızım sen o birini de verin. Birinde verin, birinde dindara dinden. Gel samanla. Səynə kızım sağollaşaq mı? Sağ olasın. Gec oldu. Gedəni gətirdik. Ha, sağollaşırıq. Özünüzdən müğayət olun. Sağ olun. Gələn vloqumuz çox maraqlı olacaq. Ordubad bazarında gedib çəkib paylaşacağım. Hələlik. Salam.